Milli Cəfpə partiyasından prezidentliyə namizəd Rəzanurullayevə sələhətli nümayəndəsi ehtiram mehdir. Buyurun ehtiramlı. Güclü dövlət, qalıb xalq, sevgili millət. Namizədliyi Milli Cəfpə partiyası tərəfindən irəli sürülmüş cənab Rəzanurullayevin adından salamlayır və xoş arzularımı çatdırıram. Dünən Azərbaycanda gənclər günü idi. Milli Cəfpə partiyasının adından gəncləri və ruhu cavan olan hər kəsi bir daha uğurlar diləyirəm. Könül istər ki, Azərbaycan gənci problemlərdən uzaq Məşəqqətsiz və arzuladığı bir cəmiyyətdə görək. Təəssüflər olsun ki, günümüzün reallığı bunun əksini göstərir. Bir neçə gün əvvəl Rəzi Nurullayevin Suraxanı səfirləri ilə görüşündə qəflətən bir gənc huşunu itirərək yerə yıxıldı. Rəzi Nurullayev çıxışını saxlayaraq dəh qal gəncin yanına yaxınlaşdı. Gəncə su verib qayğıları ilə maraqlandı. Bilirsiniz, o Gənc niyə huşunu itirmişdi? O Gənc aciz idi həm də xəstəliyi var idi. Rəzanurullayevin göstərişi ilə Gənci elə həmin gün xəstəxanada müayinəyə göndərdik. Bir gün sonra da evində ziyarət etdik. Bir otaqda 5 ailə üzü ilə məşəqqətli vəziyyətdə yaşayan həmin Gəncin arzuları çoxdur. O söhbətində polis olmaq istədiyini bildirdi. Həmin Gənclə bağlı Rəzanurullayevin sosial şəbəkələrdə paylaşımı da var, baxa bilərsiniz. Belə şəraitdə yaşayan və yaşı çatən kimi hərbi xidmətə gedən, vətənimizin bütövlüyü və suverenliyi uğrunda canlarını fəda etməyə hazır olan gənclərimiz çoxdur. Qarabağımızı işğaldan azad edən məhz belə gənclər oldu. Bu gün Gənclərin böyük hissəsi narazıdır. İşsizdir, təhsilsizdir və gələcəyə olan inamını itirib. Minlərlə gənc işsizlikdən, pulsuzluqdan ailə həyatı qura bilmir. Minlərlə gənc pulsuzluqdan təhsil ala bilmir. Minlərlə gənc iş axtarır. Gənclərin problemləri çoxdur. Bu problemlər ayrı-ayrı insanlara məxsus deyil, bütövlükdə cəmiyyətə aid bir problemdir. Düzdür, bu problemlərin həlli istiqamətində işlər görülür və görülür, amma görülən işlər hesab edirik ki, yetərli deyil. Çünki hələ də küçələrdə, çayxanalarda, internet klublarında gənclər öz qızıl vaxtlarını məhf edirlər. Onların əksəriyyəti işsiz gənclərdir. Azərbaycan gənci uşaqlıqdan sosial-iqtisadi problemlər çərçivəsində böyüyür. Cəzələr məktəbi bitirir və həmin məktəbin verdiyi dırnaq arası yüksək təhsillə ya qəbul imtahanından kəsilir ya da valideynlərinin min bir əziyyətlə qazandığı pulları repetitorlara verilməsi hesabına universitetə daxil olur. Hər halda heçnə dəyişmir. Qəbul ola bilməyən gənclər küçələrə, çayxanalara, internet klublarına üst tutdular. Qəbul olanlar isə Təhsil aldıqları müddətdə universitetin xərclərini qarşılamaq üçün restoran və şahlıq saraylarında xidmətçi işləyirlər. Bu cür gənclərin iş tapa bilməməsinin əsas səbəblərindən biri də gənclərə təklif olunan vakansiyaların həddindən artıq gülünc olmasıdır. Təsəvvür edin ki, evi işi olmayan bir gənc məşğulluq idarəsinə müraciət edir və ona aylıq əmək haqqı 300-400 AZN olan mühafizəçi partban və fəhlə vakansiyası təklif edirlər. Amma heç kim düşünmür ki, bu gənc bu maaşla 5 il yeməsə, içməsə, bir qəpiş pul xərcləməsə belə özünə nə ilçi bir ev ala bilməsi, heç öz ailəsinin gündəlik təminatını ödəyə bilməsi. Azərbaycan gənci nə istəyir? Təminatlı gələcək, normal iş yeri və ev istəyir. İstənilən halda Sağlam dayaqlar üzərində qurulmuş bir cəmiyyət və təminatlı gələcək Azərbaycan gəncliyinin haqqıdır. Nəzərə almaq lazımdır ki, bunlar gənclərin böyük problemləridir. Bunlardan və başqa səbəblərdən doğan hələ yüzlərlə problemlər var. Amma hər halda bunlar aradan qaldırması mümkün olmayan problemlər deyil. Sadəcə problemlərin həlli üçün Kompleks şəkildə işlər görülməlidir. Milli Cəfə partiyasının sədri Razi Nurullayev prezident seçilərsə gənclər siyasətində kökü dəyişikliklər edəcək. Elə bir dəyişiklik ki, hər bir Azərbaycan gənci Qarabağda qazandığı zəfəri öz gələcəklərində də qazanacaqlar. Razi Nurullayev hər bir gəncin yanındadır və bunu bütün dövrlərdə fəaliyyəti ilə sübut etmişdir.